Qəbələ rayonunun Tikanlı, Abırıq və Duruca kəndlər ərazisində dağlıq masivdə yanğın baş verib. Yanğının əhatə etdiyi ərazi hündür və sərt yamaclardan ibarət olduğundan yanğın söndürən maşınların əraziyə qalxması mümkünsüz olub. Əsasən ələməyindən və Fövqəladə Hallar Nazirliyinin helikopterindən istifadə etməklə həyata keçirilən intensiv tədbirlər nəticəsində yanğın günorta saatlarında lokallaşdırılıb. İlkin hesablamalara görə yanğın nəticəsində 10 hektara yaxın ərazidə quru ot və kol örtüyü yanıb. Hazırda yanğının tam söndürülməsi istiqamətində işlər davam etdirilir. Oğuz rayonunun Xaçmaz kənd ərazisində baş vermiş yanğın isə saat 14 radələrində söndürülüb. Nəticədə 5 hektar ərazidə quru ot və kol örtüyü yanıb. Yanğınların hansı səbəbdən baş verməsi və dəymiş ziyanın həcminin müəyyən olunması məqsədi ilə araşdırma aparılır.